birin sınıfa gidecek. Allah tüm şehitlerimize rahmet eylesin. Allah evlatlarına can sağlığı versin inşallah. Sağ salamat məktəb bitirsinler. Ataları kimi dövlətə, millətə xeyirli evlat olsunlar. Onlardan biri de inşallah Məhəmməd olacaq. Bugün şehit istəyirdi öz aparsın ama qismət. Allah ailələrin xoşbəxt eləsin. Atalarının anılarına səbir versin inşallah. Biz de günlə gedirik günlərin birinci sinifə bir yerdə. O gün olsun. İnusta aparma Allah qoysa. İnşallah.